Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə ərikli çox ləzzətli bir proqun hazırlamaq məsəl paylaşacağam. İnşallah ki, bəyənərsiniz və hazırlayarsınız. Keçə hazırlama qaydasına. Əvvəlcə 2 ədəd yumurtanı qabə əlavə edirəm. Üzərinə 1 stəkan şəkər tozu əlavə edirəm. Stəkan ölçün 200 ml stəkanladım. Və bir ədəd limonun ancaq qabığı hissəsini, sarı hissəsini südqəcədən keçirdirirəm. Bir paket vanilini əlavə eləyirəm və qarışımı qəşəng qarışdırıram daha sonra 100 millilik süd əlavə edirəm. Süd otaq temperaturunda olmalıdır. Ümumiyyətlə ərzaqlar çalışın ki, otaq temperaturunda olsun və daha sonra 100 qram kərə yağını yüngülvari əridirəm və əlavə edirəm qarışıma. Kərə yağını adi duru yağla da əvəz edə bilərsiniz və eyni kütlə halına gələnə qədər qarışdırıram. Ən sonda isə 2 stəkan ununu əlikdən keçirdirəm. Unu mütləq əlikdən keçitmək lazımdır. Və bir paket qabartma tozu da əlavə edib xəmiri qarışdırıram. xəmiri yaxşı-yaxşı qarışdırdım. Bu şəkildə olmalıdır. Nə çox duru, nə də çox qatı olmamalıdır. Və diametri 26 sm olan soba listinin içərinə əlavə edirəm. Şüşə olduğu üçün yapışmır. Ona görə əlavə yağlı kağza və ya taq qab o yağlamağa ehtiyac yoxdur. Və ə, xəmiri yaydım qaboyca ərikləri əvvəlcədən yumuşam və əriyi çalışın qabığ hissəsini xəmirə doğru yapışdırın ki, meyvələr bişdik zaman çökməsin. Sobanı da əvvəlcədən 180 dərəcədə qızdırıram, alt üst rejimdə 40 dəqiqə ərzində mənim sobamda bişir. Sizdə ola bilər ki, 45 dəqiqəyə də bişsin, yəni o siz artıq öz sobanızın dilini bilirsiniz piro artıq hazırdır. Gördüyünüz kimi meyvələr qabın dibinə çökməyibdi. O da ona görə ki, ərin qabıqlı hissəsini mən xəmirə yapışdırmışdım və ən sonunda zövqə görə şəkər pudrası üzərinə çəkə bilərsiniz. Çox dadlı bir piroqdur, çox yüngül, çox havalı və çox ətirli bir piroqdur. Mütləq hazırlamanızı tövsiyə edirəm. Əgər bəyəndinizsə videonu like etməyinizi xahiş edirəm. Çünki səhifəmə, kanalıma çox böyük dəstək olmuş olursunuz. Resepti videonun alt bölümündə qeyd etmişəm, oradan götürə bilərsiniz. Göz haqqınızı halal edin. Allah hər kəsin səfrəsini bol ruzü bərəkətli etsin. Sağ olun, salamatla qalın.